Novruz 25 yaşında mənim yanımda fərdi boks məşqlərinə qoşuldu və sizə Novruzun ilk məşqindən video göstərəcəm. Bu gün isə artıq Novruzun 9-cu fərdi boks məşqidir və sizə nə qədər inkişaf elədiyini göstərəcəyik. Stoykada dururuq, əllər çənədə, düz, arxa əl, yandan. Əhsən, bunu birləşdiririk indi. Ay, sağ ol. Bir də əhsən, yandan, altdan. Yəni burdan Novruz, səni izləyənlərə nə demək istəyirsən ki, boks səndə nə kimi dəyişikliklər yaradıb, nələri səndə dəyişib? Boks müəllim, nəinki mənim, yəni bütün boksla məşğul olan həyatında mən inanıram ki, çox böyük bir dəyişikliyə səbəb olur. Çünki gəlirsən məşğul olursan, onun ağrısı, acısı, çətinliyi qədər də, yəni pes etməməlisən də, davam eləməlisən ki, onun nəticəsi həqiqətən olur, görəcəksən. Həm özgüvən şəklində, həm həyatında fiziki sağlamlıq, yəni hər bir mənada böyük dəstəyidir. Bəs burada nə demək istəyirsən izləyicilərə? Gəlin birlikdə məşq eləyək. Fərdi yoxsa Təbii qrup? ki, fərdi. Fərdi. Afərin.